Bugün axşam saatlarında paytaxtın Azadlıq prospekti yaxınlığında yerləşən Bakı Sağlamlıq Mərkəzinin axəssəsində yol nəqliyyat hadisəsi baş verib. Qəza nəticəsində iki avtomobilin toqquşması ilə avtomobillərdən biri yaxınlıqda yerləşən bax bu gördüyünüz dükanda girib və gördüyünüz kimi mağazaya xeyli ziyan dəyib. Hal-hazırda siz dükanda mağazanı görürsünüz. Mağazanın ön hissəsi hal-hazırda bax bu vəziyyətdədir. Mağazaya girən avtomobilə də xeyli ziyan dəyib. Avtomobil gördüyünüz kimi yararsız hala düşüb. İndi siz həmin avtomobili görürsünüz. Artıq ərazidə polis əməkdaşları lazımı sənədləşmə işlərini aparıblar. Hal-hazırda yolda hərəkətə hər hansı bir məhdudiyyət yoxdur. Burada gördüyünüz kimi bax sağlamlıq mərkəzi, digər avtomobil isə toqquşan avtomobil Hyundai Velostardır. Bax burada yerdə izlə görürsünüz. Thank you.